İnovativ Damar və Podiatriya Mərkəzinin, Epilife Tibbi Estetik Mərkəzinin, Esilla Detox Çaylarının sponsorluğu və Nurayza Collection'ın təşkilatı dəstəyi ilə çox ciddi şov başladı. Allah səsindən, nə olursan, səhər tezdən. Bələk Allah, sən nəş bu gündəsən? Ay, sən məndə, dünən əsəqəmişin ayaqlısıydı. Aha. Səhərə qədər eylənmişik. Sənə nə olub, ə? Mən dünən Noxanda toy axşamdaydım. Nə olsun sən? Meyxanacı var, deyanmıyıb da. Səhərə kimi tap-batas, cübba-cüb meyxana deyiblər. Sintizatör, mehmanın sintizatörü var burada qulağımda. İşləyir də bu işləyir. Hə. Mən özümü güclə çatdırmışam. Yaxşı, bəs sən kim gətirib bura? Mən də dedim, səhər 5-də dağılışanda hamıya dedim, mənə bir space-i atarsınız. 5-dən buradayam. Kim gətirib səni? Pərvan Noxanı yoxdur, tanısan? Hə. Tanısan? Yaxşı, özü hanı? Gəlir də göndərdim aptekdən bir daha baş ağrı dərmanı alsın, başını partlayır mənə. Görsən. Özümə. Hazır! 3, 2, 1, motor! Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Sizin qarşınızda Həyat Aslani. Və Səməndə Rızaevdə, əlbəttə. Ciddi şovaya baxırsınız, DJ Eri! Programımız artıq başlayıb, salam, xoş gəlmişsiniz. Yox, indiyən, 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 sözünü deyəcək. Həyat Aslani. Maşallah, necə həyatımız var? Təşəkkür edinəm. Xoş və həyatımız. Güvenincədir. Belə pis yaşamırsan. Keç əylək, keç əylək, xoş gəlmişsiniz. Xoş günlərimizin əylək. Mən də salamlayıram bizi izləyən hər bir kəsi. Hər bir şəxsi, bir-bir adlanıb deyənlərəm. Adlanıbsam, gərək işlərin gücdən atsana gəlsinlər. Bunu haldan götürdün, bazardan götürdün mü? Yoxsa neyini, mən atsam, aptekə girdim. Limon verdilər. Əsas oldu ki, qumbara döndür, aptekə girdim, limon verdilər. Dünən yaxşı istirahat etmişsiniz də, Səməndər, ona görə gələndə bir dənə sənə limon gətirdim. Gəl, bizim istirahat haqqında danışmaya, bizim qonağımız var. Qonağımız haqqında danışaq. Danışaq da. Tamam, sən hansı meyxanaçı var danışaq? Bədiyə deyən meyxana, yox, meyxana deyən meyxana. Meyxanaçı deyirsən, sələ meyxana deyən. Bəs o bədiyə deyənlər nədir? Bədiyə deyənlər də əvvəl meyxana deyən idilər. Nə oldu bəs? Niyə bu an belə birdən-birə bal dəyişildi? Necə oldu ki? Nə baş verdi? Sən çoxdansan da bu aləmdə. Yəni ki, hər an öz, belə desək də, öz seçimi var nə dəsə, həyatda, nə bilim, düşüncədə. Fikirləşir ki, bu şeyin adını, məsəl üçün, bir başqa cürə qoysam, daha maraqlı olar. İndi o da onun öz düşüncəsidir, amma mənim üçün hələ meyxana, meyxana. Meyxana, meyxana. Tərlan bəy, mənə bir sizlə maraqlıdır. Niyə məhz Tərlan Noxanı? Ümumiyyətlə, belə deyim də sizə, çox bəzən meyxanaçılar öz yaşadığı bölgənin, olduğu bölgənin qaldığı yeri, yəni özünə götürür təxəllüsü. Təxəllüsü, ləqəb kimə, sağ ol. Təmsil deyirlər də əslində ona, təmsilin iki növ var da, yəni təmsil bir haransa təmsil eləyən insanı deyirlər. Yəni o, biraz ləqəblərin də arasında müxtəlif, belə deyək də, seçim adlı bir şeylər var, qoyurlar. Ümumiyyətlə, biraz qədim dövrlərə qaydanda mən verilişlərin birində bu barədə izah eləmişdim. Məsələn, Nizami gəl... Elə bir tokşu oldu, elə bir məsələn... Ciddi verilişdir. Yəni, bu ciddi şey oldu. Bəs bizim verilişimiz çox ciddidir. Yəni ki, məsələn, Nizami Gəncəvi və yaxud da Seyid Əzim Şirvani, nə bilim. Yəni, ümumiyyətlə, indi bir-bir ad çəkmirəm. Yəni, bizim böyük dahi şairlərimizin hərəsi öz yaşadığı bölgə ilə, belə deyək də. O da mənə elə gəlir nəyə görə, yəni ta qədimdən bu belə olub. Məsəl üçün, Nizamini axtarmaq istəyən insan gəlib, tutaq ki, Gəncədə maraqlanıb. Yəni, Azərbaycan böyük bir yerdir. Siz yəni, axtarmaq istəyən olmalıya. Yəni, mən məsəl üçün, tutaq ki, Özbəkistanda deyir, Tərlan Noxanı Azərbaycandan Bakudan gələn sənətkar, bu belə deyir də, indi onun dilində deyirəm. Yəni, məsələn deyək, o hansısa bir özbək gəlib Azərbaycanı mənə axtarmaq üçün,
Rüb Bakçını da deyir orada ki, gələcək Bakıya və Bakıda gəzəm. İndi mən bu, yəni incəliklərə gedirəm. Düzdür, bu dövrə aid deyil bu şeylər. Çünki bugünkü dövrdə Instagrama yazırsan, dünyanın o başından, hə, mən oturum İsraildə, oradan bir dənə mesaj yazacaqlar. Tapacaqlar haradayam da, belə desək. Şükür Allah, kollektiv böyüdür də, bizi ilə də işləyən insanlar var. Onun üçün də belə tapmaq bizi o qədər də. Yəni, mən həmişə demişəm, yəni, o özünü ulduz sayan insanları nəzərdə tutub deyirəm. Yəni, özümüzü bir o qədər də ulduz saymayaq, çünki bizi tapmaq kibir ki, ən rahat tapılan insanlar bizik. Əlbəttə. Yəni, hansısa bir restorana sesimiz gələcək. Meyxana bölgələrdən çox sevilir, yoxsa Bakıda? Sənin fikrincə? Məyxana ümumiyyətlə sevilən sənətdir. Yox, ən çox harada sevilir? Mən bir dənə söz deyim sizə. Məyxana sənəti əgər dünyanın bir başqa ölkəsində sevilirsə, sırf Azərbaycana məxsus olduğuna görə sevilir, aydın məsələdir. Sevilirsə, deməli ki, bu günləri bölgələrin demək olar ki, çoxunda. Amma təbii ki, ən çox... Yəni, dediyim sən nədə əslində, toy harada da ən çox, Bakıda toy çox tutursan, yoxsa bölgələrdə? Valla, mən... Uzun gəlin, mən rayonlarda da, bölgələrdə də çox oluram, xeyir işlərdə. Yəni, belə Bakıda da. Amma ən çox mən, belə deyim də, meyxandan əlavə mən mahnılarım da sevilir deyə, mənim mahnılarıma görə də dəvət edirlər ki, o mahnılarımı oxuyum. Aha. Belə deyək. Amma sırf olaraq mən hər yerdə qeyd edəm. Yəni, mən meyxan deyənəm də. Mən ola bilər mahnı oxuyuram. Oxuduğum mahnı da meyxana üslubuna uyğun. Yəni, öz tərzimdən qırağa çıxmamaq şərti ilədir. Bəs bölgələrə toya gedəndə öz maşından yeyirsən, yoxsa necə? Öz maşınla. Öz maşınla. Özün sürücüsü. Hərdən samolyotla da bağlı. 11 növbə ilə, ayağına. Dumanın bəcə sürücüsü var, nə bilirsən? Ya, köməkçim olur yanımda. Yorulanda otur. Hərdən mən yorulanda. Şükür Allah yorulmağına. Bəs sürücülü vəsiqəni özün almışsan, yoxsa necə? Sürücülü vəsiqəni mən özüm. Özüm almışam. Həla. Onda, tut gəldi. Səməndən bu sözü boş-boş etmədi. Deməli belə, bizim işarələrimiz var bugün, Tərlan bəy. Biz sizə onları göstərəcəyik, siz də bunları bizə... Bunlar səfələməbsə qadağan edici işarələrdir. Siz də bunları bizə deyəcəksiniz. Yəni, ora at arabası ilə... Gülmək olmaz. Mən çatmadım tutmağa. Yəni, at arabası ilə daxil olmaq qadağandır da. Bəli, bəli. Yəni, ümumiyyətlə, qırmızı görsənən işarələr... Bir saniyə, əziz, dəyəli həmkar. Bu xəbərdar edicidir, səfələmirəmsə. Aha. Baş yolun xəbərdar edici nişanı olmalıdır, səfələmirəmsə. Bunlar nədir, bu belə? Onlar, yəni, qarşıda dörd yol var, biz baş yoldayıq və qarşıdan gələn istiqamət də baş yoldadır, onu göstərir. Sağla sol bizə yol verməlidir. Sağdan ikinci dərəcəli yolun bitişməsi. Belə deyək də. Yəni, mən indi... Qloridildə. Qloridildə başa saldınız, mən də... O, heç də ora, yəni... Daxil olmadan... Ora daxil oldun heç nə. Yəni, daxil ola bilməzsən qanunla. Qarğan. İndi əcək qanun postan Allah bilirdi, başvana gələk olur. Hərəkət qadağandı. Yəni, bizdən xəbərdarlıq. Bizdən demək. Hərəkət qadağandı, özüdür ki, var. Erik də bizdən dərsdə ocaqları. Bəli. Yəni, itirmişdi Erik. Tərlan bəy, bizim evimizin göz muncuğudur. Erik bəy, mən hər zaman onu deyirəm. Tərlan bəy, sizin evimizin göz muncuğudur. Erik bəy. Əslində, qonaq sına söz deyilmək belə... Erik də keçdə, birazdan deyəcəyim əylə. Erik, nə deyir? Bu işarə onu göstərir ki, həm... Biz həm qarşı tərəf hərəkət üstünlüyünə malikik də bilir. İki tərəfdə hərəkət. İki tərəfdə hərəkətdən. Özüdür ki, var. Haa, bu... Və növbəti. Belə deyilir. Sonuncu. Bu işarələr ən çox qatar olan istiqamətdə qoyulur, səhvələmirəm. Bəli, çox fərqli dəmir yolu. Fərqli dəmir yolu ilə bağlıdır. Xəbərdar edicidir ki, qarşıda dəmir yolu var. Maşallah, yaxşı bilir. Ya, maşallah, bilmək olsun. Maşallah. Ya, mən sürücülük vəsiqəsini özüm oxumuşam, almışam. Aha. Bəli, özüm imtihan vermişim. Birinci imtihandan almışsınız? Yox, yalan deyərəm. Birinci imtihandan yox, yeddinci imtihanda keçmişəm. Yeddinci imtihanda, nə anlaşılır? Amma hər gedəndə də hamısından mükəmməl cavab vermişəm. Sadəcə bir dənə öz səhvimin ucubatından. Orada 9 sualı düzgün cavab edir. Orada nəsə eləmişəm, yandırmışam, belə deyil. Amma əsas 7-cidən sonra istədiyiniz hədir. 7-cidə hər şey 7-dir də. Hər şey 7-dir. 7 qat, 7 qapı, nə bilim. Lazımsa biz sizə sürücülü vəsiqəsi edə bilərik. 7 gün. Burada 6 sekund.
adamımız var. Yo, sen mi diyorsun? Sen mi diyorsun? Sen lazım olsan müracaat edersen konaklarımızın ekskluzif olarak edeyim. Yani çok sağ ol. Sizin benim sürücü özgüm var. Ya ben sürücülü yaşayacağım. Maşallah yaxşıdır. Yani, konağımıza da lazım olmadı. Nedense. Allah xeyirli eləsin. Təlan bəy, ümumiyyətlə, musiqili meyxana ilə meyxananın fərqi nədir? Aha. Musiqili meyxana ilə meyxananın fərqi ondadır ki, meyxana da elə musiqi üstündə gedir. Əslində elə olan elə fərq olmamağındadır. Çünki meyxana... Əslində, həyat bizə hansı meyxanı istəyirdi? O dəyişmə meyxana. Həyat dəyişmə meyxanı istəyirdi. Bir də var ki, o mahnı kimi oxunan meyxana. Mahnı kimi. Ya, bir siz necədir, mən sizə söz deyim. Əslində, elə mahnı kimi dediyimiz, elə mahnıdır. Mahnıdır. Aha, sadəcə mahnı onu bir meyxana deyən oxuyanda... Meyxana ilə mahnı yani sintez olur. Bizim, belə deyək də, dilimizə düşür bu cürlə. Deyirik ki, musiqili meyxana. Əslində, musiqili meyxana, belə deyək, anlamı... Yəni, musiqili meyxana sözü bu yaxın dövrdə çıxıb o söz. Yəni, musiqili meyxana, elə əvvəl də meyxana idi. Nizami Rəmzidən sonra olmuş. Nizami Rəmzidən sonra deyəndə ki, Nizami Rəmzi, Allah rəhmət eləsin. Keçikdi yəni, buna. Yox, əvvəl, indi bu söz deyim, dəsə, bunu ilə deyiləndə deyəndə ki, yəni, bu nağara bəyən musiqi aləti sayılmır. Tək nağara ilə gedirdi, ona görə. Yox, o musiqi aləti sayılmır. Yox, sayılır, amma o, benim və xop, bunu ki, bütün səsləri musiqi. Bəli, sadəcə bir rəng qatırsan meyxanaya. Bu günləri hər hansı bir toyda, toy axşamda meyxana deyiləndə tək zərblə deyilmir, də nağara ilə deyilmir. Sintizatorla ifa olunur musiqili. Çupaka, çupaka, çupaka. Musiqi istər-istəməz orada canlanır. Məsəl üçün, mehman hopqa verir. Mənə mehman hopqa verir. Hamıda, məsəl üçün, meyxanasını belə deyək, deyir, elə musiqiləşdirir, onu musiqi formatında oxuyursan. Bu günlər bizim oxuduğumuz mahnılar, elə sırf mahnıdır, sadəcə meyxana deyənin dilindən səslənəndə bir musiqili meyxana kimi deyilir. Çünki o meyxana deyən də xana deyən. Mənim oxuduğum mahnını hansısa bir xanəndə oxusa, o tamam başqa bir şey oxuyacaq. Nə qədər də istəsə, o şirinliyi verə bilməyəcək, biz verən şirinliyi. Təbii ki, indi onun da oxuduğu hansısa bir əsəri, hansısa bir meyxana deyən gəlb müğənni kimi oxusa, biraz o maraqlı görsənməz axı. Bəs bizim kinolarımızla necədir? Aranız necədir? Kinolarla aram yaxşıdır. Baxmışam bizim kinolarımızla. Azərbaycan filmlərindən. Təzə çıxanlardan danışmam, ama köməklərdən. Yüzünüzdür köməklərdən. Elə inan ki, düzdür, təzə görülən işlərə də maraqla yanaşıram. Çünki ən azından gənc rejissorlarımız. Təzə kinolarına baxmışsa hansı var? Gənc aktyorlarımız yox. Belə bir neçəsində də elə belə. Hamısı xoş və gələn olub. Tutucuduran, ürəyiniz olan son filmlər. Yəni, yadımda qalanı yoxdur. Deməli, yəni, sözün açıq, yəni, elə də yadımda qalanı yoxdur, konkret olaraq. Yox, indi maraqlı ola bilər, baxa bilərik. Bizim növbəti rubrikamız nədir? Sözünüzü zanlı bilir. DJ Erikmiz, DJ Erik. Hansısa məşhur Azərbaycan filmlərindən... Ola bilər, adını tam demərəm, amma deyərəm hansı filmdir. Gəlin, bir yaxın olmasın, bir də sən kömək edəcək də, düşmənçilik dövür ki burada. Nə üçün ədə? Bak, gələndə limonla gəlmişəm. Hələ də o burada limon gətirmişəm. Sənə bir şey Eləmirəmsə, bu Cəbiş müəllimin yadıma salınlar. Müharibə dövründən söhbət edir orada. Bəki, başqa epizodunu? Nə bilim, valla, elə yerin qoyduz ki, ancaq borcdamı yadıma salınlar. Bir dənə də qoyduq. Bir dənə. Başqa müəllimlərdə bizimkin bir-birini böyülür. Başa düşmüyor. Bələ, bir tərəf bilər, deyək. Götürək məni. Gözləmə açıqdan güllə səsi. Ağlaşma işidir. Yəni, dediyim odur. Biz müsəlmanların altında yazıb ki, bir-birini qarını tökə yaxınlaşdır. Müharibə, müharibə ilə bağlı. Necə ipucu verə bilərəm? İpucu verək. Ver. Bayaq mən verməyəm, mən verməyəm. Bayaq siz dediniz, mənim hər şey nəylə başlayır? Hər şey nəylə başlayır? Biraz səhət ağır söhbət oldu. Siz hər şey nəylə başlayır? Bu səs... 7 oğul istənən filmindən. 7 oğul. Ya, dedim də, adlarım tam olaraq. 7. 7 nəfər. Növbəti, növbəti, deyənməyək, keçid alaq növbəti ya. Yenə də məni. Yeşildəki nədir? Sən nə üçün uzaq sahillərdə. Uzaq sahillərdə. Bə,
Bəli, özü var. Allah rəhmət eləsin. Mehdi Hüseynzadə da Noxanlımdır da indi onu da. Bizim də bir qızımız var. Yoxsa, dedin ki, evdə qalmasın. Ha, öcək ana. Yaxşı. Kitabını özüm də aparıram. Sən dəftərini ancaq evdə satmalısan. Aparıram, onlar aparıram. Bəli, sənin içəri. Görürsün, onlarımızı mənəndir. Eşitlər, Rusi, biz nədir? Qadaş, sizi içəri buraxırlar. Lazımdır getirdək, hə? Roşka, bunlar security. Bu, KVN-dir də bizim. Nə? Məhəllə. Əhməd adam. Əhməd adam. O Əhməd də gələr deyə bilər. Əhməd kim belə idi? Kimdi bu adam? Yo, qapın döyülməyini bildim. Əhməd idi. Sonuncu. Sonuncu. Hayda. İstirahat et, oğul. Qal. Qal səhziz qonaqlar üçün toğunu kəs. Adı yadımdaydı. Nə var da yox? Nəsə tanış gəl, yadıma salamıram. Aha. Yaşar Nuri. Yaşar Nuri de. Patladmış. O əjdaha. Xaricdə yenə peyda olur. Əjdaha başı. Əjdaha başı. Əjdaha başı. Haradaydı? O əjdahada niyə bizdə yoxdur? Göldə yaşayır. Harada illə bu söhbəti? Çox qəlimədir. Rəhmətli Yaşar Nuri oturur. Yanına gəlirlər üç nəfər. Bədəqə. Bildim də bu Çınon adını yadmasam. Harada nə məclisi? Qızı vermək istəyir. Qız ağacı, qoz ağacı, həmin o söhbət. Bəyin oğurlar. Süper. Yaxşı. Yox, baxıram, baxmışam. Yox, baxıram. Bəli, bəli, bəli. Amma demək olar ki, bir ikisindən bu tapdınız. Yox, yox, ikisindən başqa hamısını tapdı. İkisini də axıncısı da tapdı. Hə, hə, hə. Birinci də çıxmaq şərtində. Ad sırf kin onun adındır, məsələn, də bilirdim söhbət hansı. Tamam, bax. Tərvan Noxanlı Özbəkistanda partlatdı. Həm Azərbaycanda yadınızda partlatdı. Yox, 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 gəlirəm də söhbətə. Özbəkistanda partlatdı, başqa yerlərdə də partlatdı. Amma niyəsə bizdə Azərbaycanda, Bakıda ən sonuncu yerdə partlatdı. Niyə belə oldu? Yəni, axırda Bakıda, görmüşük ki, burada partlasan. Sonra buradan, ya Allah, tərpənəsən. Bu kim bıraxır bura? Bəs, mən bu kim bıraxır bura? Deyəcək, mən bir yaxdan deyirəm, o deyəcək, deyəcəkdir, o deyəcək. Demədi, demədi, dibindən dedi. Dedi. O, qıplama qıfıl bəndi vardı. Deməli, bir sənə nəsədir, mənim əzizim. Bax, Bəlkə imkan vermirdilər mi? Ya, imkan vermirdilər. İstəməyənləri çox edir. İmkan verməyinə, yəni, bir sizin nəsədir. Yəni, kim sənin qabağını kəsir, kəssin. Əgər bir insan yolunu Allah açırsa, onun qarşısını heç kim kəsə bilməz. Heç kim dura bilməz onun qarşısında. Və yaxud da bir insan istəyir sənətində, fərq yoxdur sahəsində, özünə milyonlar xərcləsin. Əgər Allah Taala o insanın, belə deyək, yolunu açacaqsa və yaxud da açmayacaqsa, o milyon yox, daha nə qədər pul qoyur qoysun, bir məsələ var da, sevilmək məsələsi. Mən Azərbaycanda söz xiridarları, məyxana deyənlər tanıyırdılar. Ya da tanımasınlar, mən neçə illərdir, 20 ilə yaxında məyxana sənətindəyəm. 33 yaşım var, 14 yaşından məyxana deyirəm, məyxana deyirəm. Yəni, ta uşaqlığından məyxana deyirəm mən və məyxana aləmində elə bir, dünən məyxanaya başlayan adam nəzərdə tutub demirəm, elə bir tanımış sima yox idi ki, əvvəlindən biz bir yerdə oturub məyxana deməmişik. Yəni, onların heç biri populyar olmayanda da biz bir yerdə məyxana deyirdik, bizim münasibətlərimiz var idi. Məsələ populyar olandan sonra meyxan deyirsiniz? Yox, mən niyə deməmişik, əlbəttə deyirik meyxan deyən idi. Yəni, deməyim, sözümün canı ondadır ki, o bizim münasibətin fərqli dərəcəsi vardır. Baxır, kiminlə necə yaxınsa, hara qədər yaxınlığımız var. Amma toyda da, məclisdə də, Bakı kəndlərində də biz neçə dənə, yəni, dünyasını dəyişmiş Allah rəhmət eləsin meyxan deyənlərimizlə və bugün, məsəl üçün, gündəmdə olan sözünü deyən sənətkarlarımızla da elə bir yerdə meyxanlar demişik toylarda, məclislərdə. Sadəcə olaraq mən bir var xeridar tərəfindən, bir var
bu sahədə olan insanlar tərəfindən tanınmağım. Bir də var ki, xalq tərəfindən tanınmağım. Və ola bilər mən Özbəkistan'a qədər elədiyim çıxışlar hansısa bir söz xiridarının üçün maraqlı olan bir çıxış idi. Sırf cəmaatdan, sırf kütlədən söhbət gedirsə. O Özbəkistan elə bir şey idi ki, o elə bir konsert idi, elə bir proqram idi ki, onu görən elə bir Azərbaycanlı ola bilməz ki, baxıb hansısa bir fəxrisi keçirtməsin. Çünki məsəl üçün mən özüm olum. Ən tanımadığım bir insan olsun, istər idman sahəsində, istər hansı bir sahədə olur olsun. Bir dənə balaca nəsə eləyəndə ölkənin adını qaldırır, ölkənin adını hansısa bir ölkədə çəkdirəndə, bayrağımızı ucaldanda, inan Allah, mən fəxr keçir, fəxrisi, yəni qürurlanıram onu ilə. Mənim üçün fərqi yoxdur, mənim o ilə dostluğum var, dostluğum yoxdur. Yəni, mən ən çox da Azərbaycanda sevdirən o oldu ki, bizi başqa bir ölkədə təmsil elədim. Və bir onu da qeyd edeyim ki, elə bir Allaha qurban olun, bu şansı mənə nəsib elədi. Bizim bir çox məyxan deyənlərimiz var ki, başqa ölkələrdə konsert verirlər. Gedirlər və gözəl də sevilirlər, gözəl də qarşılanırlar. Bu mənim fəxrimdir, yəni fərq yoxdur, hansı olur olsun. Çünki başqa bir ölkədə onu sevirlərsə, deməli bizim sənəti, bizim mədəniyyətimizi dəyərləndirirlər. Amma məndə elə bir şey oldu ki, yəni gözlənilməyən bir çıxış. Yəni bizim o bəzi meyxan deyənlərimiz, dostlarımız hansısa bir ölkədə yaşayan Azərbaycanlılar üçün o konserti verirdi. Yəni, reallığı gərək deyək də. Amma mənə elə bir nəsib oldu ki, mən başqa ölkənin öz nümayəndələrinin qarşısında və onların əməkdar artistləri ilə bir yerdə çıxış elədim. Hökumət başçısından və məmurlarına qədər həm o konsertdə var idi. İndi o Özbəkistanın həm o müğənnisi də yəni öz ölkəsinin bir nömrəli brend müğənnilərindəndir. Ki o konsertdə o qədər adam var idi. 6 gün, hər gün 5000 adam zala dolmağı, yəni zarafat deyil. Yəni hər gündə o 5000 insanın qarşısında çıxış eləmək və onların saytları, kanalları bu barədə danışdı. Bu Azərbaycan mədəniyyətini elə təmsil eləməkdir. Əlbəttə ki. Esilla detox çayları ilə artıq çəkiyə son. Bəhrəsiz və idmansız artıq arıqlamaq çox asandır. Esilla detox çayları tam bitkisəldir. Heç bir kimyəvi qatqısı və əks göstərişi yoxdur. Tərkibi alma, portağal, biber ekstraktı. İstifadəsi çox asandır. Səhər və axşam yeməyindən öncə bir stəkan suya qatışdırılaraq içilir. Esilla detox çayları ilə sağlam həyat yaşayın. Növbəti dostumuz isə Epilive Tibbi Estetik Mərkəzidir. Epilive Tibbi Estetik Mərkəzi öz profesional komandası ilə müxtəlif yaşda olan xanımların yolunu gözləyir. Əvvəlin çox prosedur mövcuddur ki, siz öz gözəlliyinizə qovuşa biləcəksiniz. Epilive Tibbi Estetik Mərkəzdə üz liftingi, müxtəlif növ peelinglər, ultrasəslə lazer epilasiyası, üz aval və ya başqa formada korreksiya edilməsi, dərinin dartılması, üz dərisinin hətta cavanlaşdırılması belə var. Cavanlığın və gözəlliyin tək ünvanı. Epilife Tibbi Estetik Mərkəz. Varikoz genişlənməyə və ağrılara sonu İnnovativ Damar və Podiatra Mərkəzində ən son tibbi avadanlıqlarla və yüksək dərəcəli ixtisaslaşmış həkim heyəti ilə aşağı ətraf varikoz genişlənməsi, xroniki yaralar, diabetik ayaq sindromu, diabetik arterial və venoz yaraları, yataq yaraları və digər xəstəliklərin müalicəsi aparılır. Siz qısa müddət ərzində ağrısız və qansız bütün xəstəliklərdən azad olacaqsınız. Azərbaycanda müasir diaqnostika və müalicə metodları ilə daim yenilənən innovativ damar və podiatriya mərkəzində peşəkar fliboloqlar tərəfindən hər xəstəyə fərdi yanaşılır. Bütün xəstəliklərin dəqiq diaqnozu ilə müalicəsi aparılır. İnnovativ Damar və Podiatriya Mərkəzinin, Epilife Tibbi Estetik Mərkəzinin, Esilla Detox çaylarının sponsorluğu və Nuraiza Collection'ın təşkilatı dəstəyi ilə çox ciddi şov davam edəcək. Dünyaca məşhur Proterm kombiləri artıq Azərbaycanda. Avropa istehsalı olan Proterm kombiləri 1 millibardan az qazla işləmə imkanı yaradır və bununla da siz qaz sərfiyyatına qənaət etmiş olursunuz. Proterm kombiləri nəinki Bakıda, digər bölgələrdə Sumqayıt, Şirvan, Quba, Xaçmaz, Lənkəran və həmçinin Gəncə və Göranda əldə edə bilərsiniz. Ünvan Azadlıq Prospekti 151.
Esilla Detox çayı bütün qida əsaslı vitaminlərinizi əvəz eləyir. Vücudunuz zəif düşmür, aclıq hissinə və yuxusuzluğa son qoyur. Esilla çayı bədəninizin yağ yanma prosesini sürətləndirir və vücudunuzu artıq kilolardan azad eləyir. İstifadə üçün uyğun olan bəzi əlavələrlə tamamlanıb və Almanya Səhiyyə Nazirliyi tərəfindən yoxlanılaraq təsdiq edilib. Esilla, artıq çəkiyə son. Azərbaycan Bodybuilding və Fitness Federasiyası 5 Gym İdman Klubu sizi sağlam yaşam tərzinə dəvət edir. Məşqçimiz Kənan Cəllovun nəzarəti altında qrup şəklində məşqlər, fərdi məşqlər, düzgün qidalanma, qısa zamanda arzu etdiyiniz bədən quruluşuna nail olmaq istəyirsinizsə, o zaman özünüzü bizim peşəkar məşqçilərə həval edin. Biz Çin, Azərbaycanda bodybuilding və fitnessin tarixini qoymuş məkan. Mənim tələbələrim kimi sağlam həyat tərzi, düzgün qidalanmağın nə olduğunu biz sizə burada anlatacaq. Dünyaca məşhur Proterm kombiləri artıq Azərbaycanda. Avropa istehsalı olan Proterm kombiləri 1 millibardan az qazla işləmə imkanı yaradır və bununla da siz qaz sərfiyyatına qənaət etmiş olursunuz. Proterm kombiləri nəinki Bakıda, digər bölgələrdə Sumqayıt, Şirvan, Quba, Xaçmaz, Lənkəran və həmçinin Gəncə və Göranda əldə edə bilərsiniz. Ünvan Azadlıq Prospekti 151. İnovativ Damar və Podiatriya Mərkəzinin, Epilife Tibbi Estetik Mərkəzinin, Esilla Detox çaylarının sponsorluğu və Nurayza Collection'ın təşkilatı dəstəyi ilə çox ciddi şov davam edir. Esilla Detox çayları ilə artıq çəkiyə son. Bəhrəsiz və idmansız artıq arıqlamaq çox azandı. Esilla Detox çayları tam bitkisəldir. Heç bir kimyəvi qatqısı və əks göstərişi yoxdur. Tərkibi alma, portağal, biber ekstraktı. İstifadəsi çox azandı. Səhər və axşam yeməyindən öncə bir stəkan suya qatışdırılaraq içilir. Esilla Detox çayları ilə sağlam həyat yaşayın. Növbəti dostumuz isə Epilife Tibbi Estetik Mərkəzidir. Epilife Tibbi Estetik Mərkəz öz profesional komandası ilə müxtəlif yaşda olan xanımların yolunu gözləyir. Əldən çox prosedur mövcuddur ki, siz öz gözəlliyinizə qovuşa biləcəksiniz. Epilife Tibbi Estetik Mərkəzdə üz liftingi, müxtəlif növ peelinglər, ultrasəslə lazer epilasiyası, üz aval və ya başqa formada korreksiya edilməsi, dərinin dartılması, üz dərisinin hətta cavanlaşdırılması belə var. Cavanlığın və gözəlliyin tək ünvanı. Epilife Tibbi Estetik Mərkəz. Varikoz genişlənməyə və ağrılara sonu. İnovativ Damar və Podiatriya Mərkəzində ən son tibbi avadanlıqlarla və yüksək dərəcəli ixtisaslaşmış həkim heyəti ilə aşağı ətraf varikoz genişlənməsi, xroniki yaralar, diabetik ayaq sindromu, diabetik arterial və venoz yaraları, yataq yaraları və digər xəstəliklərin müalicəsi aparılır. Siz qısa müddət ərzində ağrısız və qansız bütün xəstəliklərdən azad olacaqsınız. Azərbaycanda müasir diaqnostika və müalicə metodları ilə daim yenilənən İnovativ Damar və Podiatriya Mərkəzində peşəkar fibroloqlar tərəfindən hər xəstəyə fərdi yanaşılır. Bütün xəstəliklərin dəqiq diaqnozu ilə müalicəsi aparılır. Bax, belə bir qara qutumuz var, Tarvan bəy. Nə ola bilər bunun üçün, Tarvan bəy? Onu uzaqda saxlamsam, bir dənə əlimdə tutsam, bəyəsəm. Ya, sən nə oldu da, onu da əlimdə tutsan, nə oldu? Mənim üçün görmürəm ki. Yox, yox. Mən bəsirətim o qədər açıldır ki. Sən bizə başa sal. Aha. Bizə bu oyun ilk olaraq sizlə keçiriləcək. Yeni oyundur, belə deyə bilərəm. Bəy qonağımız yani, olanda... Bəli, özündəki var. Bəy qonaq olanda mən sizlə oynayacağım. Xanım qonaq olanda isə Səməndər. İndi mən sizlə oynayacağım oyunu. Amma Səməndər gəl, bizə başa salsın. Sənə göstərim. Aha. Deməli, Tamam bəy, siz bu tapacaqsınız nə var bunun içində, onda onu həyat yiyəcək.
Yox, əgər tapmasanız nə var bunun içində? Onu siz yiyəcəksiniz. Qutunun içindəkini yiyəcəksiniz. Bəli, bəli. Əgər elə yeməli bir şey etsəl, özüm də yiyərim. Amma, amma, suallar burada necə verilməlidir? Apaslı bir şeydir, o nədirsə. Təhlükə var orada. Tamam, mən sən belə soruşmalısan da. Böyükdür, balacadır. O da deməlidir, hə, yox. Böyükdür, hə, yox. Üç dənə sual verməlisən, üç suala tapmalısan nədir bu? Yeməlidir, yoxsa içməlidir? Misal üçün. Məsələn. Yox, yeməlidir. Yeməlidir, hə, yox deyir o. Üç dənə sual da, elə üç dənə sual verməlisiniz ki, o üç dənə sual da artıq fikirdə formalaşsın. Yaşıqlar belə eləyim, nə bir dəfə? O ipucuydu. İpucu da öyle, promoy bir sənlədir. O damından sonra yemək olmayacaq. Da o yiyirdi. Qaqda öləm qaçırdı. Mən elə gəlir ki, öz fikrim, birinci öz intuisiyamı deyirəm. Mən elə gəlir ki, o yeməli də bir şey olsa, paçqansındadır, bağlı bir şeydir. Onun içində, kutunun içində bir dərdə bağlı nəsə var. Mən elə fikirləşirəm. Elədir yoxsa yox? Yox. Allah köməyin olsun. Aha. İçiləsi bir şey deyil. Yeməli zat bir şey deyil, prosto. Sadəcə bir əşyadır. Yox, yeməlidir, yeməlidir, yeməlidir. Hə, yeməli bir şeydir. Hə, onu da dünəndə. Yumrudur. Tərəvəzdir, soruş. Hə, o baxımda. Hə, o baxımda en yaxınlaşıcı. Meydə, şirniyyat, tərəvəz. Şirniyyatdır. İkinci bəs sual. İkinci nədir? Hə, şirniyyatdır yoxsa meyvədir? Yox. Özü yox, hələ. Nə şirniyyatdır? Kanallar qarışmıyor burada, hissettim. Mən zahar dedim də. Yeməlidir də, amma başqa bir şey. Yeməlidir. Başqa şey yeməlidir. Başqa yeməli bir şeydir. Hədə yeməlidir dedim onusu da. Dəxiliyor, sən üç çoşdur sən zamanı. Yeməlidir, dax. Yeməlidir, anadır. Hə, yeməlidir. Bizə belə hərəkət eləmək, öz yerlərimizə qarşı. Heç nə, yaxşı. Və sonuncu sual. Sizin bu sualınız bizim taliyyimizi həll edir. Deyəm bir dənə, elə bir şey tamam ki, ekskluziv bir şey olsun. Ekskluziv. Nədidiz? Uzundur. Hə. Yəni, kvadrat deyil də belə, şey, yəni yumru deyil. Hə, uzundur. Hədi, cavab. Cavab gəlmək kimi, gizlə elk bir şey ziyam eləsin öz manlı halinə. Səmən də. Rulet. Nə? Rulet. Yəxi, nə rulet? Elk. Banan olardı. Sən düşünürsən, içində nə ola bilər? Banan. Məncə elə onu deyəcəm, banan. Hə, yaxşı. Məncə banan, uzundur da çünki. Bu boyda qutuya banan gəlir. Xiyar da öz suçayını. Yarı banandır da. Mikrofon zad verərsən, nə bizə? Kök. Gətir. Kök. Əslində... Bunu mən yiyəcəm, amma himmət yoxdur. Bir dər. Onda kim yiyir bunu səbəbə? Duzmuşam da, neyim yiyir? Biraz dişlərimi müalicə eləyirəm deyə, inanala. Yox, həqiqi. Variantlar alır. Həqiqi, yox, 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 yox. Belə variant da öyle. Ve mənə. Yiyacam da. Kökdür, bu nə var ki? Ay, o beş de yok. Doğuşan, ha doğuşan. Cələndə dişimə iğnə vuruş. Sormaq, kim yiyəcək bunu? Vəmə, o ver, mən saxlayım. Mən artıq bildim onun içində nədir. Bir dənə onun içində bax. Mən baxmışam ki. Açan baxmaq. Qo, bir dənə baxsın. Ya, baxmışam. Görəsən, o qara qusunun içindən nə çıxacaq? Bomba kimi, bomba kimi. Belə ömür var orada. Gün var orada. Güneş var orada. Yaşayış var orada. Hər bir, bax, bütün izahları verdim sənə də. Daha elə bil ki, onun içində daha nə yox. Tərəbəzdir. Hələ də oxşuyur olaraq. Hə, yox. Deyək ki, hə. Deyək, hə, yoxsa yox. Ya, hə, ya, yox. Hə, hə. Hə, tərəvəz. Hə, hə. Aha. Yumrudur, yoxsa uzun? Yumrudur? Nə yumrudur, nə də uzundur. Eynidir. Biraz deyək deyək, biraz yumruya oxşardır. Yumrudur? Deyək ki, hə. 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 Aha. Həyatdır da, həyat. Taf da, görmədi o həyat. Soruşdur, soyulmuş olur, soyulmuşdur, təmizlənmişdir, nə bilim, pişmişdir. Bəlkə o variantə gedəsən. Yumrudur, tərəvəzdir, göz yaşatıcıdır. Çınlarırdı müştəri. Göz yaşatmır, amma insanı yaşadır. Amma yaşadır, əvvəl. Mən bir xalqda, deyirəm ki, o xalqı yaşadır. Siz nəyə cığallıq edirsiniz? Niyə, göz yaşatır. Hə, yox. Amma insanı yaşadır. Yox, göz yaşatır.
Yox. Yox. Aha. Soğan da öz. Soğan da öz. Soğan da öz. Soğan da öz, sarımsak da öz. Ben tapdım. Nedir? Kartof. Soğan... Əks soğana gedir da bu. Soğan qoğum əqrəbəsindəndir. Kartof deyil. Kartoşka da sevdim, bəlkə. Təbrik edirik səni, tapdın. Sən deyiləm ki, yaşayışdır, yaşayış. Deməli. Bunu bacımı bu kim yəsən? Bunu bizdən, bunu aparacaq, qızardacaq, qəşək o yüzdü, bu yüzdü, qıramlar gedirik. Görsə, halal deyilmələ. Deməli, əgər çörəkdən sonra ikinci yaşayış kartofdur da. Belarus xalqı bunsuz yaşaya bilmir, hə? Olan atom bombası kartofdur. Əzizim, tapmışam, nə istəyirsiniz məndən? Gərək, bir dənə gədə bey düşəydim, hər şey düzələdim. DJ Ink bizədir. Belə bir sual verim. Bax, duet oxuyur düzbürələ. Çoxları da deyib ki, güya siz həmin o duetlərin hesabına məşhurlaşmışsınız. O Şəbnəm Tovuzlu ilə duet sözü var idi səhv eləməndə, düzdür? Bir də güya siz ona görə məşhurlaşdınız. Bu düzdür ki, güya belə meyxanaçı var, hansısa müğənniyə görə məşhurlaşırlar duet oxuyanda. Bu söhbət yəni var belə bir şey, yoxsa? Ola bilər, o hansısa meyxanaçı ola bilər. Mən sənə dedim, hansısa meyxanaçı ola bilər, amma yəni, mən tanıdığım, belə deyək, tanınmış məyxan deyənlərin, mənim tanıdığım məyxan deyənlərdən söhbət edirəm. Yəni, bu günləri hansısa bir sənətlə, məyxan sənətində məşğul olan, məyxana ilə məşğul olan, hansısa bir tanınmayan bir insan, hansısa bir tanınmış müğənni ilə duet oxusa, normal bir şeydir onun tanınmasına gətirib çıxmaq. Mən adətən o qədər də uğurlu görməmişəm o şeyləri, amma iki... tərəf, hər iki qarşı tərəfin ikisi də tanınmış olanda o daha uğurlu olur və meyxana deyən əksallarda tanınmış olanda xanım müğənni tanınmış olmayanda oxuyanda xanım müğənnini də tanıyırlar, sevirlər. Adətən şəxsən mənim özümə adın deyə bilmərəm, yəni düz olmaz, çünki xanımdırlar. Tanınmış çox xanımlar müraciət edib ki, gəl duet oxuyaq. İndi mən demirəm, yəni mən onları yəni, yox cavab vermişəm, yəni oynan, fərq, yox, estağfurullah, qətiyyən elə bir şey. Sadəcə, biraz siz necədir, yəni bu performansı uyğunlaşdırasına, səs tempillərin ki, məsələn, mənim səsim biraz çobut səsdir, deyək, yəni biraz bariton səsdir. Bu səsə uyğun, elə bir xanımla oxumalısan ki, biraz onun səsi incə olsa daha maraqlı olar, məsələn. Amma o ki, qaldı Şəbnəm Tovuzlu ilə bizim duet məsələmizə. Yox, Şəbnəm Tovuzlu ilə mən duet oxumamışdan qabaq, mən artıq Özbəkistanda sözümü demişdim. Həmin o ərəfələrdə düzdür bizim təkliflərimiz oldu. O da ki, mən onda Nail Naiboğlu ilə çalışırdım. Onun təklifi idi ki, onu da salamlayıram bizim rejissorumuz. Yəni, onun təklifi idi ki, bir dənə Şəbnəm Tovuzlu ilə bəs bir dənə duet. O zaman gəlin biz bu mövzularımızı bağlayaq, keçək növbəti oyunumuza. Nə deyirsiniz? Keçək, biz bugün hər ancaq oynayacaq. Patladır DJ Elif. Tamam bey, demək biz sizin gözləriniz bağ verir. Ondan da elə bir mişka gətirmişsiniz. Ümumiyyətlə, fobiyanız var qaranlığa qarşı və yaxud nələrəsə qarşı. Nə, yox deyə, biz də elə qaranlıq dünyada işıqlar yaradır. Allah qorumamış, o istedadı verib bizə. Beysdə, bu qaranlıq dünyada işıq yarada biləcəksiniz, yoxsa yox? Nə biz sizin gözünüzü bağ verir? Mənim gözüm qaranlıq olsun, siz işıqlı görünər bir şey, narahat olmayın. O elə bir işıq yaratmaqdır. Görək də indi, görək gözlər bağlanandan sonra necə danışaq. Mövzun deyir, nə elə mənim? Bəs ondan danışıram, bir anda mövzuna xəbər yoxsan gözlər bağlandı, dünya mənimdir. Mənim gözüm bağ verir. Burada cürbəcür şirələr gəlir. Sən bir-bir olanın dadına baxıb tapmalısan bu hansı şirədir. Tapmalısın. Görək siz dadın bilməli necədir? Koş deyirsən belə iç kişilər. Elə, yox, spiksiz olsun. Yox, qəhdiyyən.
Mənə yoldan sıxart bir daha. Biz seç elə uşaqlar deyirik. Biz deyəndə öz yerində danış. Yox. Baba həyat deyə bu. Elə, elə, elə saçımı dağıtın. Mən Səməndərim. Səməndər. Mən heç zaman eləməm, çünki saç məsələsi var. Əşşət nə bizim gözümüz hazırdır. Hazırsan, Səlman. Mən hazıram. Neye gelsin? Yavaş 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 geldi. Bu birinci suyu. Bu birinci, birinci içecek. Şirəmizdir. Şirədir yoksa? Bak da biz orada da ne oldu biz ne diyeceğiz sen? Tadına bakmalıyam. Elbette. Bismillah. Kofe. Özde tünt kofe. Qəhvə, bəli. Yani, yani ben böyle deyirəm. Haysa. Ben de Azərbaycan da diyordum. Ben ne dedim? İkinci. Neyi verək? Mən dünya dilində dedim də. Həyatı indi mən bu verilişdən qovlayacağım. Əz tavşası var. Sizin gözünün babanda. Döyə döyə qovlayacağım verilişdən. Ya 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 həyat mənə kömək. Həyat mənə deyil. Həlif də gəlir. Nə gözəl, nə gözəl. Boğaz vurdu ya. Elə şey dedin ki. Elə dedin ki. Bak gönlədi o. Bir de onun tadına bak gönlədi. Ab. Nədə portakal. Yaxşı. Kırılma düşer mi burası? Söyleyeceğin neden sefer? Bunu DJ'nin yanına koyacağım burada. İkisi de yansınlar. Neydi? Hadi yan görüm. Abi, bu neydi? Neydi o? Soğuk çay değil bu. Tüm çay olabilir ama soyuğu da olabilir. Şirin çay da. Evet. Çay da burada sadece cılak soyuyum. Çay da da çay. Atam işi gez geldi. Gez geldi. Nefes var. Onsuz şimdi indi soğuk çay da var. Demeli nöbeti nöbeti nöbeti. Tutarmadı. Yok hep sen ne öyle de. 25 tane istek. Ben de bağırsa bu dakika bayram eliyle. Düşes. Düşes. Evet. Yaxşı. Ve mənim sonucu. Bu biraz insizadır sanki. O işe bize hayat bakın. Özelliğinden aldı stekanı ki ben böyle zamanı. Bəli. Sonuncu bakal mı? Bakal dedi. Sen burada nesem bir söhbət kişi. Ama ağır söhbətdi. Mən təqdim edeceğim. Süt. Sağ ol Tervan, halalım. Ama sütü kimi halalım. Sağda bir ara maç gibi. Bəli, ehtiyatla. Hamısını tatlı. Doğrudan da sizin dad bilmə qabiliyyətiniz yüksəymiş Tervan Bey. Elə şey olar. Bu bizə hələm lazım olacaq. DJ-miz Erik bugün bizimlə. Hər gün. Bizim əhval-ruhiyyəmizə rəng qatır. Özüm bəli. Sizin də dəyişir görürsüz. Maşallah. Super. Deyirik də DJ. Orda, o oradan deyəcək, mən buradan deyəcəm. Dəyişmə demişkən, mən bir sualım var elə. Ümumiyyətlə, meyxana dəyişmə olur da çox zaman. Və belə bir məqam var ki, kim kimi bağladı. Aha. Sizdə bir, olub mu belə bir vəziyyət, kimisə bağlamışsınız? Bağlamaq bir siz necədir? Elə bir şeydir ki, yəni kimsə kimdənsə üstün dedi. Əslində elədir. Yəni daha belə bağladı. Onu artıq siz bilirsiniz. Yəni hə, bağladı, yəni kimsə daha qapını bağladı, getdi. Əslində bağlamaq odur ki, yəni kimsə kimdənsə yaxşı dedi. Yəni də bədahətən daha çox. Elə bir məclis ola bilər ki, elə bir meyxana deyər, məsəl üçün, elə bir söz deyər ki, yəni söhbət o. Sənəti sırf dərk eləyən adamdan gedir. Biz o kvubənd deyirlər, kvubənd. Elə onu deyirəm, da mənim qardaşım. Elə söz deyər ki, hamı deyər ki, da bundan oyuna söz yoxdur. Da qafiyan bağlayın. Yəni da möhürüm vurdu da, da ən yaxşı sözüm budur. Yəni şah beytidir. Onun tərəfi yoxdur. Şah sözü budur. O da ikinci qafiyada deyir onu söhbət, məclis bağlanan çıxı deyirlər. Yox, indi o sözə baxır da, söz nədən ibarət ola bilər. Yəni elə bir söz deyərsən ki, doğrudan da ondan oyuna sözü yox. Sən də bədahətən demək lazım özür dilerim. Bədahətən deyirəm, mənim mənim xəbərim. Peki bir dənə
Bir tane kafiye var bende. Kim geldi hamı edeyim ben. 15 yıldır o kafiye hamı edeyim. Ben dirdim biz tamam özüsün yakışım. Özü öz kafiyesini çıxartacak buradan diyeceğim. Ben dedim ben kafiye. Belki de o deyiblər mən istedim. Kesin de Pərdiz'e de dedi. Pərdiz dedi ki o. Bir söz diyecektim sənə ın çıxdı yadımdan. In çıxdı yadımdan. Tıf yenə ın çıxdı yadımdan. Onda var da kafiye. In'da da yoksa tıfı dedi. O sen bilersin. Pardon orada. O ından soruşmağı lazım. Indan soruşmağı lazım. Bu demek o yoksa necə bu? Biz necə de mənim azizim. Yani ümumiyyətlə, mən təzə-təzə meyxanaya başlayanda biraz hecaları yaxşı oturmur onun için onu demirəm. Mənə dedilər, yəni qafiyyə dedim, elə şairin hər bir sözü qafiyyədir. Elə bu tutduğumun özü qafiyyədir. Yəni başa düşdün. Yəni şey fərqi yoxdur. Şair adamsa onun elə hər sözü qafiyyədir. Əsas odur ki o hecaya, bəhrə uyğunlaşsın. Durub dediyin beytləri 14 heca deməyəsən, 11 heca deyəsən. Hatırlamısan. Yəni məsələ budur. Yəni bu sənətə biraz incəliklərini biraz dərk etmək lazımdır, bilmək lazımdır. Bəhrlər düzdür, indi ola bilər elə bəhr olar ki sırf bəhrin adını bilmərsən. Amma mən indi o bəhrin adını sırf şeiriyyatla. Sən bəhrin adını necədir? Şeiriyyatla məşğul olan adamlar bilir, amma meyxana belə bir şeydir ki, söhbət sırf meyxanadan gedirsə, əsas o bədaətən səlis demə qabiliyyəti olmalıdır səndə. Onun üçün kitab oxumağa, onun üçün hansısa bir təhsil almağa ehtiyac yoxdur. Özündə olmalıdır. Amma o təhsili alsın və kitabları oxusun, daha da istedadlı artırmış olarsan. Daha çox. Yəni lazımdır. O mütləq lazımdır. Sən öz dünya görüşünə görə və savadlı fikirlər demək xan deyəndə istifadə eləməyinə görə. Tamam, çox sağ ol ki, biz gəldiyimizi verdik. Çox yaxşı vaxt keçirdik. Gəlin daha da çox keçirdə. İnşallah gələcək günlərdə yenə bizimlə birgə olarsınız. Maraqlı oyunlar və söhbətlərimiz olar. Sən minnətdarlığımızı bildin. Bəli, bizim minnətdarlığımız var. Arxanızda gözəl bir leopard, pələngimiz var. Orada sizə baxır. Arxamda deyil, özlər. Kim sapardı qonaqlardan o aparır da. Bəli, bizim evimizi bu cür gözəl bəzədinə görə Nuraza Collection-a dərin minnətdarlığımızı bildirir və həmçində bizimlə bağlı ən son xəbərləri eşitmək istəyirsinizsə informasiya dəstəyini haradan? Prime Time Az. Bəli, Prime Time Az-dan izləyə bilərsiniz. Prime Time Az-a dərin minnətdarlığımızı bildiririk. Ən son xəbərləri nə oldu verilişimizdə? Kim yıxıldı, kim qorxdu, kim qışqırdı, kim kimə nə dedi, nə demək istədi və bu kim xəbərləri kim həyata gəldi, kim həyata getdi. Bəli, bu xəbərlər Prime Time Az-dan izləyə bilərsiniz və ən sonda mənim öz təşəkkürlərim var. Təşəkkürlərim mənim Las Vegas mağazasına, adı Las Vegas mağazasına dərin təşəkkürlərimi bildirirəm. Əziz xanımlar, əgər sizdə gözəl, elegant, cazibədar görünmək istəyirsinizsə, Las Vegas mağazalarına üz tuta bilərsiniz və bunu nəzərinizə çatdırmaq istəyirəm ki, make-up-ma və saçıma görə təşəkkürlərim var. Allah şəhməyə olsun. Allah şəhməyə olsun. Həyatı həyata gətirirlər də da. Bəli, özüdür ki var. Make-up-ma görə Nərmin xanıma dərin təşəkkürlərimi bildirəm. Saçma görə Zara xanıma MC Hero Akademiya minnətdarlığımı bildirəm. Siz də gözəl görünmək istəyirsinizsə MC Hero Akademiya həmçinin müraciət edə bilərsiniz. Mən baxdım, təşəkkürüm ağzım. Buyurun. Belə gözəl həyat tərzinə görə. Həyata təşəkkürlərimizi bildiririk. Minnətdarlığımızı bildiririk. Aa, hədiyəmiz var. Nə hədiyəsi? Sən Noxan torpağı getirmişsin. Bundan gözəl hədiyə ola bilər. Torpaq müqəddəs bir şeydir. Bəli. Əvvəlimiz və sonumuz torpaq olduğuna görə torpaq müqəddəs bir şeydir. Ona görə də torpağımızın qeydinə qalmalıyıq, torpağımızı qormalıyıq. Bəli. Eşq olsun. Nəinki Azərbaycan torpağına. Bunu gedəndə özümdən ekskluziv aparaq. İnovativ Damar və Podiatriya Mərkəzinin, Epilife Tibbi Estetik Mərkəzinin, Esilla Detox Çaylarının sponsorluğu və Nuraza Collection'ın təşkilatı dəstəyi ilə çox ciddi şov bitdi.